Kənd təsərrüfatı naziri Heydər Əsadov İmiçli rayonunda İmiçli, Xocavənd, Füzuli və Beyləqan rayonlarından olan vətəndaşlarla görüşüb. Vətəndaşlar əsasən cins mal qaranın alınması, fermerlərə gücəşlik kreditlərin verilməsi, kənd təsərrüfatı texnikası ilə təminat, biyan məhsulunun satışına kömək, su kanallarının bərpası, pambıq sahələrinin bəcərilməsi, ixtisasa uyğun işlə təmin olunma və digər məsələlərlə bağlı müraciətlər ediblər. Görüş zamanı vətəndaş ların müraciətlərinin bir qismi yerində cəhəllini tapıb. Qaldırılan digər məsələlər isə araşdırılması üçün nəzarətə götürülüb. Nazirin fəaliyyət dairəsinə aid olmayan digər müraciətlər müvafiq qurumlara çatdırılmaq üçün qeydiyyata alınır.